Ermənistan tərəfinin Laçın yolu ətrafında yaratdığı saxta təbliğatın heç bir əsası yoxdur. Bölgədə blokada və çətin humanitar vəziyyət barədə iddialar siyasi manipulyasiyadan başqa bir şey deyil. Xarici İşlər Naziri Ceyhun Bayramov Xorvatiyanın akademik dairələrinin nümayəndələrini Ermənistanın sülh prosesini ləngidən mövqeyi və təxribatları barədə məlumatlandırarkən belə deyib. Bildirib ki, 30 ilə yaxın davam edən münaqişədən sonra bölgədə sülhün bərqərar olunması ilə bağlı yaranan tarixi imkanın itirilməməsi üçün beynəlxalq ictimai bölgedeki vəziyyəti düzgün qiymətləndirməsi, habelə Ermənistanın təxribatlarına qarşı adekvat mövqeyin formalaşdırılması hər zamankindən daha əhəmiyyətlidir.